Salam, hər vaxtınız xeyir. Artıq bildiyiniz kimi, aprelin 2-də əvvəlkilərin məzunları üçün e, buraxılış imtahanı keçiriləcək. Yəni bu imtahan həm 5-ci qrup imtahanı sayılır, həm 11-lik kolleclərə qəbul imtahanı sayılır, həm də ki ə qəbul imtahanının birinci mərhələsi sayılır. Yəni burdan siz yığdığınız nəticə ilə həm 5-ci qrupa, İdman Akademiyasına, Musiqi istiqaməti üzrə vəxtə gələn sahələrlə sənət verə bilərsiniz, eyni zamanda kolleclərə və həmçinin məsələn 3-cü qrupa açılaşırsınızsa, burdan topladığınız ballar 3-cü qrup blok imtahanının ballı toplanır və siz 3-cü qrupa sənət vermiş olursunuz. Bu gün sizə vacib tövsiyələr qeyd edəcəm ki, onları siz yerinə yetirərək imtahanda daha yüksək nəticə əldə edə bilərsiniz və eyni zamanda imtahan qaydarlarına əməl edərək İmtahanınızı uğurla başa vura bilərsiniz. İlk öncə qeyd etdim ki, hansı sənədlər lazımdırsa diqqətçə çatdırım. İlkin növbədə imtahanı buraxış fərəqəsi. Buraxış fərəqəsi dim.gov.az saytına daxil olaraq oradan çap edirsiniz. Yəqin ki, artıq siz çap etmişsiniz. İmtahan verəcəyiniz fənlər qeyd olunub. Yəni Azərbaycan dili, xarici dil və riyaziyyat və eyni zamanda sizin burada şəxs məlumatlarınız var və imtahanı görsüz imtahan verəcəyiniz yer, yəni qeyd olunmuşdur. Masazərkənd 5 nömrəli məktəb, imtahan zalının kodu, sırası, yeri. Beynizə məndə imtahan saatı 11-də başlayır. İmtahalda sizə hansı saat yazılıbsa, çaşın həmin saatda gedəsiz. Çünki sıxlıq yaranmasın. Yəni orada namizətlərin sayı çox olur. Bir-bir yoxlayıb, yəni imtahan otağına buraxılması biraz vaxt alır. Və burada sizə imtahanda hansı hərəkətlər qadağandır, onlar qeyd olunubdur. Yəni köçürmə halında yol verməyin və ya da digər hansı bir əlavə bir vasitə ilə imtahana keçməyə çalışmayın. Əks halda siz imtahandan birbaşa xarizə edəcəksiniz. Və birinci növbədə yəni, bizə lazım olan sənəd imtahana buraxış vərəqəsidir. Bunun rəngli və ya da rəngsiz olması heç bir fərqi yoxdur. Əbərdə görürsüz QR kod var. Yəni bu QR kod xüsusi aparatdan oxunaraq, onsuz sizlə... da imtahanda siz daxil olanda yoxlayan zaman orada QR kodla artıq sistemə daxil oluq baxırlar ki, həmin şəxs sizsiz siz və ya hətta başqası, yəni başqa şəxsin yerinə girməyə cəhd etsəniz, bu hətta bir deyim, qanun pozumu. Sonra yəni, sizə qanundan cinayət açıla bilər. Yəni ona görə də belə bir, -bir neqativ hallara çalışın yol verməyin. Hər kəs özü imtahanda iştirak etsin. Yəni ilkin növdə bizə lazım olan sənəd budur. Daha sonra isə şəxsiyyət vəsqafəsi, yəni özünü aparırsınız. E, bu yeni vəsqadır. Olmayanlar təbii ki, köhnə vəsqa aparacaq. Yəni bu şəkildə siz artıq imtahanı da gedirsiniz. Əgər namizətlər bir daha xatırladıram, e, indi çünki aprelin ikisində bəzi 11-ci sinif şagirdləri var, onlar imtahan verirlər. E, hansı ki onlar e, bir dem üzrü səbəbdən iştirak edilirlər və eyni zamanda əlavə xarici imtahanı verəcəklər həmin şəxslər. Əgər həmin şəxslərin e, şəxs vəsiqətində şəkil yoxdusa, məktəbdən şəkillə araş alarlar ki, həqiqətən o məktəbdə oxur. Yenə qeyd edirəm, bu 11-ci sinif şagirdlərinə aidli məzunlar belə bir araş almırlar. Yəni bunu mən çoxsual verirlər. Məzunlar, yenə qeyd edirəm əvvelkilər məzunları şəkildə araşdırılmalar, onsuz da yəqin ki, onların artıq şəxsiyyət vəsiqəsində şəkil var, ona görə bir-bir araşdırma ehtiyacı yoxdur. Yəni ilkin növbədə bizə lazım olan sənədlər bunlardır. Əlavə olaraq vaksin pasportu, vaksin sertifikatı və ya da digər bir sağlamlıq haqqında bəyanat heçnə ehtiyacı yoxdur. Sadəcə getdiyim sənədlər, şəxsiyyət vəsiqəsi və imtahanı burax vərəqəsi. Bunu apararaq imtahanda iştirak edirsiniz. İmtahanda yəni maska məcburiyyəti yoxdur. İstəyə uyğun olaraq yəni tibbi maska istifadə edə bilərsiniz. Və əncə mümtahana gedən şəy yəni, yəni burada göstərən qələmlərdən birini istifadə edə bilərsiniz. Karandaşdılar problem yoxdur. Kodlaşmanı karandaşınızda heç bir problem yoxdur. Normal şəkildə e, yəni yazırsınızsa heç bir problem yoxdur. Qabarıqlığı kompüter aparatınız da oxuyur və sizin doğru cavablarınız ə hissələr ya narahat olmayın və açıq suallar yazanlar yenə mütövissirəm ki, qələmlə yazasınızsınız. Amma yenə istəyirəm onların qarışdışın yazasdı hər hansı bir problem yoxdur. E, amma hər bir halda yenə qeyd edirəm, çalışın e, qələmlə kodlaşdırma eləyəsiniz. Və onun üstünə zəhrə çatdırım ki, imtahan otaqları əvvəlcədən Dağışdır Nazil əməkdaşlar tərəfindən biridə mühafizə olunur e, və siz hər hansı bir e, neqativ bir hala yol versəniz, həmin hal əməkdaşlar tərəfindən biridə aşkar olunur. Ona görə çalışın imtahana Ə, yəni bu fikirlə getməyin, sadəcə imtahanı verin, imtahandan uğur əldə edin. Ə, və siz imtahana daxil olan zaman sizin üzəriniz yoxlanılır, yəni hər hansı bir əlavə qorxu olmasın və yəni bununla bağlı mən yenə abiturientləri danışdıracağam. Öz təcrübələri imtahana gəliblər, onlar öz təcrübələrini sizinlə bölüşəcəklər. Hansı tərəfsizə çeviriblərsə, ora çalışın, baxın, diqqətli olarsınız. Abiturientlər bir-biri ilə daxil olur və artıq bir-birinizi e, yoxlayırlar. Sənədlərin qaydasında olduğundan baxılır. Əgər sənədləriniz yerində olmasa və ya uyğunsuz olsa, imtahana buraxılmayacaqsınız. Şibirsiz əvvəldə gedirmişdim. QR kodla ə, sizin buraxış vərəqəniz yoxlanılır. Auditorentlər bu şəkildə bir-bir yoxlanılır. Yəni hər hansı bir ə, kənar vasitələrin kəsilməsinə icazə verilmir. Yəni siz əgər imtahana telefonla getmisinizsə, çöldə kiməsə kimsə gətsin sizlə bərabər, ona telefon verin yaxud da ki çöldə hər hansı marketə mağazaya telefonu qoya bilərsiniz, çıxandan sonra götürərsiz və bundan sonra siz sinif otağına daxil olursunuz və burada nəzarətçi tərəfindən sizə məlumatlar verilir. Hər, hər hansı bir e, qalan məqam olsa, nəzarətçidən soruşun, yəni sizə ətraflı məlumat verəcəkdir. Və sizə imtahanın kitabçası, sual kitabçası təqdim olunur və siz onun üzərində olan məlumatları dolduracaqsınız. İndi onu sizə diqqətçə çatdırım. Sual kitabçasının üzərində məlumatlar qeyd olunacaq. Burada sizin variantınız, sıranız, yeriniz və digər məlumatlar qeyd olunur və siz də burada soyad, ad, atanızın adını qələmlə yazırsınız və imza çəkirsiniz ki, həqiqətən siz artıq bu şərtlərlə tanış olmuşsunuz. Sizə yenə deyirəm, hər hansı qaranlıq qalan məqam olsa, nəzərəsizcən sual verə bilərsiniz, özü sizə hər şeyi izah eləyəcək. E, Burdakı dairəni qoralamırsınız, buyurun, nəzarətçi, siz, əgər siz imtahana şikət etməsənsəz, onu qoralayacaq. Yəni bunun sıxadiyəti yoxdur. Və siz burada yazılan məlumatlara bir daha baxırsınız və sizə təqdim olunan cavab kartına da e, indi doldurmaq lazım olduğunu görəcəksiniz. Və fikir versəz, burada artıq cavab kartları var. Cavab kartlarına göstərilir. Məsələn, e, xarizil 1 2 3 daha sonra 7 başlayır. Yeni qaydayla yəni, iki tipin təsvir edilən sual verə biləcəksiz. Burada 4 5 6 yoxdur. Yəni bu qayda dəyişməyə görə artıq o suallar e, belə deyək, e, həlli tələb olunan suallar. Yəni yazılı şəkildə cavablanması tələb olunan, yəni həmin suallar testlə qarılana olur, digərləri isə ə həll tərb olmazdı və burada fikir verisiz düzgün qaralama forması qeyd olunmuşdu. Yəni çalışın kənara çıxmayasınız, digər variantı qaralamayasınız. Normal şəkildə qoralayırsınız, həm qələmlə, həm karandaşla da qaralama işlərini həyata keçirə bilərsiniz. Ola bilər bəzən abtiyan soruşa bilər ki, mən cavab almışam təki 0.5, onu necə yazım? Fikir verisiz burada. 0 burada qaralanır, daha sonra vergül, daha sonra 5 qaralanır. Yəni bu şəkildə vergüllə olan variantlar qaralanır. Daha doğru cavabı, yəni burada bu şəkildə qeyd edə bilərsiniz. 1-ci e, xariz dilləri listening səsləndirilir. Və sizə sual kitabçaları paylananda orada bir e, e, 2 dəqiqə vaxt verəcəklər ki, baxacaqsınız ilk öncə təraş olacaqsınız sualların, daha sonra 2 dəfə listening səsləndirmə olunacaqdır və səsləndirmə olduqda artıq siz e, mətni izləyirsiniz. Yəni bir dəfə sizə ə piridin başa düşməsiz ikinci səviyyə avtomatı yəni yenidən səsləndirilən naratorunub barədə və artıq siz sualları eşitdikcə variantları da yəni, bu şəkildə aydın, oxunaqlı və yazırsınız ki, suallar yoxlanılanda sizə ə, sizin belə deyim, yəni cavabınız daha şəkil aydın şəkildə oxunsun. Yəni 4 5 6-cı sual artıq bildiniz ki, xariz dildən ə, demək ə hə tələb olunan yenə yəni yazılı şəkildə cavablandırılması tələb olunur. Sonra 27, 28, 29 və 30-cu sual da, yəni ə, cavablandırılması tələb olunan suallardır. Bunları bir doldurursunuz və indi mən sizə xarizilə bağlı olan tövsiyələri göstərim. Yəni burada xarizilə bağlı olan görürsüz məlumatlar öz əksini tapıb bunu oxuya bilərsiniz. Görürsüz burada mətnə əvvəl diqqətlə dinləyirsiniz, daha sonra burada yəni 2 dəfə səsləndirməsən, yəni bu da gedilir. Dinləmə mətnini ilk dəfə səsləndirməsindən sonra 2 dəfə ərzində tapşırları bir də baxın. Yəni burada siz məlumat toyuya bilərsiniz. Düşünürəm ki, yəni xariz dilə bağlı olan e, tövsiyələr sizin e, kömək edəcək. Daha sonra ana dil üzrə e, tapşırıqlar artıq 31-ci sualdan 60-cı suala kimi davam edir və burada da siz e, mətnlərən tanış olacaqsınız. Suallar kitabçının üzərində də qeyd olunmuşdur. Ana dilə hardan başlayır, rejitərdən başlayır, xariz dilərdən başlayır. Yenə də bilmədiyiniz halda e, nəzarətçidən soruşa bilərsiniz və və çevirsəsə anadilindən də 46 47 48-ci sual artıq burada mətinlərlə bağlıdır ki, siz burada fikrinizi əsləndirməlisiniz. Yəni daha dolğun, aydın şəkildə oxunmaq vəziyyətdə fikrinizi ifadə etməlisiniz ki, sizin suallarınız tam balla qiymətləndirilsin. Eyni zamanda 49, 50, 56 və 7-nin suallar da, yəni burada mətinlərlə bağlıdır, siz öz fikrinizi əsləndirirsiniz. 58, 59, 60-cı sual və bu şəkildə siz cavablarınızı aydın şəkildə yazırsınız. Venn diaqramlarına fikir verin. Yəni Venn diaqramı ilə bağlı deyim olar hər dəfəsində suallar tərtib olmur. Və eyni zamanda ana dilinə bağlı olan da tələbələr burada qeyd olunmuşdur, oxuya bilərsiniz. Eyni zamanda yəni Rus hökumətinin şagirdləri də buradan baxa bilərlər. Və düşünürəm ki, ana dilinə bağlı olan da məqamları sizə diqqətə çatdırdım. Hansı suallar ana dilinə bağlıdır, yəni hansı nömrələr və daha sonra rejid fəni ilə bağlı və rəisə sualları da görürsüz. Əgər siz bir baş məsələn bu həlli tələb edən suallara bir baş cavabı yazsaz, məsələn 8 yazsaz, bu qəbul olunmayacaq. Çünki siz orada yazmalısınız hansı düsturəsəsən, hansı qaydayəsən, yəni bu siz fikizə əsləndirirsiniz. Və bəzən abiturtdən sual verir ki, mən bura tutdum ki, 8 yazdım, cavab sözünü burdan yazmadım. O düz olar mı? Hər bir halda cavab əgər düzdürsə, ona bal verilir, amma yəni bu ə cavab almasızsa bura yazmaq tələbi çətin bir şey yoxdur. Bu şəkildə bura yazırsınız, cavabınızı qeyd edirsiniz. Yenə qeyd edirəm, əgər burada hələ tərbələndən suallara birbaşa cavab yazsa 0 balla qiymətləndiriləcək və yəni burada 7 sual mütləq şəkildə həlli yazılmalıdır. Və aydın oxunaqlı vəziyyətdə bu şəkildə siz cavablarınızı qeyd edirsiniz. Görürsüz, yuxarıda cavabın hər birinə baxın, abritə yubub 41, 3 hər birinə ə, aydın şəkildə cavablar qeyd eliyibdi. Görürsüz, hər bir oxunaqlı vəziyyətdədir. Və siz bu şəkildə cavablarınızı yazaraq ə, cavab fərəqinə köçürürsüz. Yəni ə, bir baş qaralamadan cavab fərəqinə yaza bilərsiniz. Problem yoxdur. Əsas odur ki, düz olsun və siz çalışın. Ə, bəzən görürsüz abituriyentlər məsələn ana dili testini yazır, daha sonra keçir cavabı kodlaşdırır. Yaxda xarici dil yazır cavabı, daha sonra cavabı kodlaşdırır və yaxda elə ola bilər ki, abituriyent 3 üç fəni üçün də yazsın, daha sonra başlasın cavab fərəqinə, onu köçürsün. Yəni hər bir halda sizə necə rahatdsa o şəkildə yaza bilərsiniz. Və bəsən görürsüz ki, abitentlər cavab kartını dolduran zaman həyəcandan belə bir səhvlərə yol verirlər. Məsələn, burada abitent cavabı C yazıb, daha sonra üstünə xətcəkib E yazıbdı. Bu əvvəlkilərdə imtahan vermiş abitentlərlə bağlayan yəni bizim apellyasiya müraciətimiz idi ki, abitentlər belə səhv yol vermişdilər. Daha sonra görürsüz yəni, 40 da göstərib E variantı yazıb. Yəni, Nəticələr elan olunduqdan sonra biz e, apellyasiya müraciəti verdik və, və bizim müraciətimiz balına qiymətləndirildi. 2 versiyası 31-ci sual burada bizə ulduzlu gəlib, yəni 2 variant qeydolunduğu göstərir və burada 81 bal verib. Biz balımız yəni gəlməyibdi, amma biz apellyasiya müraciəti verdik. Baş gördünüz, bu da bizim balımız 85.6 oldu. Və daha sonra məsələn burada cavabı kodlaşdırana 45 yazmaq əvəzinə, yəni 45 yazıb yuxarı-aşağı 4-lə 5-i səhv qaralayıbdı. Bu da yəni <coughs> APES imtahanından sonra balla qiymətləndirilmişdi. Baxın, görürsüz burada 64-cü sual ulduzlu gəlib, yəni oxunmayıbdı, amma biz APES imtahanı edidiyik, 64-cü sualı artıq balla qiymətləndirilildi. Və fikirləşirsiniz 15-ci sualda eyni ilə, yəni bu şəkildə səhv kodlaşdırılmışdı. Ki versiya 15-ci sualda ulduzlu gəlibdi, yəni səhv kim götürülüb, 69 ballı biz APES imtahanı elədik. Əgər çevirsəz balımız 91.9 91, bal oldu. Yəni buradan da biz bal almışıq. Sonra bu şəkildə abituriyent e, D yazıb, daha sonra yəni belə deyək, cızıqdı, e, B variantı eləyibdi. Yenə biz bunu aplyasiya verdik. Təbii ki, burada səhv sualdı bu. 7-ci sual ulduzu gəlib, lakin biz daha sonra bal aldıq. Hər bir halda bütün tələbə birinci düzgün qoralamanı bilməlidir. Daha sonra burada 20 yazıb, amma vaxt çatmayıb. Bu sıfırı qoramaq yaddan çıxıbdı. Yenə biz aplyasiya verdik və görürsüz bal verilmiyibdi. 0 bal ancaq epizopleyasiyadan bala ola bilmiş. Siz də bu kimi hal ilə rastlaşdınızsınız, yəni özünüz itirməyin, qeyd edilən şəkildə ə, cavablarız qediləyirsiniz. Təbii ki, daha sonra apellyasiya müraciət edəndə siz fikiz istiləndirərək bala deyə bilərsiniz. Amma hər halda çalışın ki, təbii ki, doğru şəkildə kodlaşdırmasınız. Buraxım taındakı balların itə bilməməsi üçün digəsə çatdırım. Eyni zamanda xarizil 30 sualdır və 30 sualın 23-ü qapaldı və hər biri 2.17 balla qiymətləndirilir, lakin yalnız şəkildə taplamaz tələb olunan 7 sual var. Həmin sual isə 1i 5.4 balla qiymətləndirilir. Azərbaycan dili auditor stilində isə ə, yenə də 30 sual var və bunun 20 sualı qapalı qapaldı, yəni testlənir və onun da hər biri 2.5 balla qiymətləndirilir və ə, 10 sual mətnlə bağlıdır ki, yazılı şəkildə tapılması tələb olunur və bunun da biri ə, 5 balla qiymətləndirilir. Yəni nə qədər çox mətn sualı yazsaz, bir olar sizə çox bal veriləcək. Rezitdan isə ə, qapalı 13 sual var, yəni testlə olan 13 sualda onun hər biri təxminən 3.1 balla qiymətləndirilir. E, cavabı kodlaşdırılması olan 5 sual var, o da 3.1 balla qiymətləndirilir, ancaq yazılı şəkildə 7 sual ki var, həll tələb olunur. Onların hər birini 3.6 balla verir. Ümumiyyətlə isə 25 sualdır. Yəni yanında 85 suala siz cavab vermiş olacaqsınız. Siz imtahanı bitirdikdən sonra cavab kartını və sual kitabçasını mütləq şəkildə nəzarətçi təhvil verin. Nəzarətçi onu sizdən təhvil alacaq. Yəni siz əgər cavab kartını və kitabçanı nəzarətçi təhvil verməsəniz, sizin imtahan nəticəniz ləğv olacaq. Yəni 0 bal olacaq, yəni nəticəniz ləğv olacaq. Ona görə çalışın ki, cavab kartını və vərəqi mütləq şəkildə nəzarətçi təhvil verəsiniz və ola bilər nəzarətçi sizdən xahiş etsin ki, sonda 3 nəfər qalsın cavab kartlarını ə belə deyək, ə, bir yerə yığaraq möhürlüyür və sizə rok imza şəksiz, yəni həqiqətən də cavab kartları yığılıb və möhürlənmişdir. Yəni, burada iştirak edə bilərsiniz. Burada hər hansı bir məcziyyət yoxdur. İstəyə görə olaraq auditorlar bəzən sonda qalırlar. Xatırladım ki, imtahana gedərkən, yəni özünüzdən suu apara bilərsiniz. Qərəkli e, suca verilmir. Adi suu apara bilərsiniz. Yəni onun üzərinə kağız etiket qoparılacaq və imtahana daxil olacaqsınız. Yəni bu şəkildə artıq siz imtahan verə bilərsiniz. E, Çalışığın verilən tövsiyələri əməl edəsiniz. Hər hansı bir e, neqativ hala yol verməyin ki, imtahan nəticənizlər Oların məsəl, bu aparat tərəfindən imtahan verən hər bir kəsə uğurlar arzu edirəm.